Onur Rahim sabira hər il əza saxlə ali əkbərəsən Kərbəlada gedib ağla o şəhidə vərəsən Gər qiyamətdə bu cəm ilə səfi məhşərəsən qalma həsrət iki dünyada bu mövlaya üzünə Salam əziz tamaşaçılar hər vaxtınız xeyirli olsun Vilayət TV kanalının əzəm məktəbində hər birinizə baş sağlığı verirəm Əziz tamaşaçılar Aşura məktəbi verlişinə baxırsınız və söhbətimin əvvəlində oxuduğum şeir dəyərlik bizim klassik şairlərimizdən olan Mirzə Əli Əkbər Sabirə aiddir. Allah onun ruhunu şad etsin. Əziz tamaşaçılar, biz əzəm məclislərinə dəyərli şairlərimiz və alimlərimiz çox önəm vermişdirlər və onlar haqqında öz kitablarında və öz şeiriyatında bu məsələlərə toxunmuş və bunlar haqqında şeirlər yazmışdırlar. Bu belişimizlə də əzəm ədibi haqqında danışacağıq və azadlığın nə faydası var? Və azadlığın bizim həyatımızda bir əsərləri varmı, yoxmu bu haqqda söhbət edəcəyik. Bunun üçün dəyərli qonağımız Hüseyn Tulsanbəy Müslimin Səid Heybzadəni verişimizə dəvət etmişik. Salamun alaykum ustad, hər vaxtınız xeyirli olsun, xoş gəlmisiniz. Salamun alaykum və rahmetullah. Məndə sizə əziz cənabın məhəsrinə və əziz və möhtərm izləyənlərin məhəsrinə arz edəbimi çatdırıram və baş sağlığı, can sağlığı arzuluram üvamız zaman ağamız ağa və əziz izləyənlərin və əziz tamaşaçılarımızın Allah mutozəni istəmiş inşallah məhərrəm ayında əzadarilərin qəbul eləsin. Bəs tövfik, mərhəmət eləsinlər. Əhl-i Beyt bəyənən kimin əzadar olaq. Amin. Və bu əzadarlarımız inşallah biz özümüzdə zumar götürək, qəbrövündə, bərzah ələmində və qiyamətdə inşallah peyğəmbərə olub peyğəmbər o, Hamımızın əlimizdən yapışsın inşallah. Amin inşallah. Sohb. Amin ya Rabbi alamin. Ustad istəyirəm o sualı bu cür ünvanlımək verirliyin əvvəldən qeyd elədim. Azadlıq bizim həyatımızda nə tipli e, faydaları, bayaq da ki nə tipli əsərləri vardır zəhmət olmasa bəxdə. Auzu billahi minəşşeytanir recim. Bismillahir rahmanir rahim. Bahsimizin mövzusu budur ki, öz ürəkdəki sual buldurduz. Azadlığın bizim yaşayışımızda nə asarı var? dünyamızda nə əsarı var, axirətimizdə nə əsarı var? Biz keçənki verlişimizdə əzadarının mənasında danışdıq. Amma bu günkü verlişimizdə söhbətimiz budur ki, əzadarının bizim yaşayışımıza nə təsiri var? Olmaya ləhvə bir hərəkət ola, ləhvə bir hərəkət ola, heç hə. əsarı aid olmıya. Biz də burada bu gün danışaq. Keçənki verlişimizdə də biz bu bəhsə erz elədim ki, Şiənin məzhabi və məktəbi ehsas sülf dəyir yalnız atfə dəyir yalnız ehsas dəyir bəlkə ehsas və atfə ki ağlə söykənir ağlı qalıbında əlməntik bir hiss yatırvursu mənntiqi bir hissiyyətdir əgər bəşərdə bir də bəşəriyətdən var birdən insanlardan var ağlı bunlarda tətil idi yalnız ehsasdılar bu yalnız ehsas olan adam heç va də başa çatmaz heyvanla munu fərqi yoxdur Allah yes. baxsan sən küçüyə, bazara, o yem biyana bir dənə görsən ağlısız at fəxəxləyirlər, ağlısız ürək verirlər, ağlısız çox istəyirlər, ağlısız ağlayırlar, ağlısız gülürlər. Amma şey, amını qəbul eləmir. Şiədir biliminci məqamda ağil olatsan, yes. ağil oldun, sonra aşiq olatsan. Yes. Hətta əziz cavanlara da mənim tövsiyam budur istəsələr, e, ailə ə e, quralar istəsələ zindəci başlayalar bunu bilsinlər ki 1-ci ağlana intiqab ilə ağlınan intiqab ilə ağl ilə intiqab edəndən sonra aşıqana yaşa hmm. aşıqana seçib ağlana yaşama biddələr aşıqana seçir ağlana yaşayır amma bizim məktəbimiz budur ki bizim ehsasımız, atifəmiz, göz yaşımız sülünməyimiz ağlə sülkəniz dəlili var Şiən nəhnu əbnao'u't-dalil, şiədə mantiq var. 1-ci məzhəb və 1-ci din iki. Bütün aklamının, bütün məsələlərinin, bütün məarifənin aqlə sövçənib, ayət-ül-ilahiə sövçənib şiədir. Şiədən sonra heç dində bu andaza aqlə əhmiyyət qayıl olmuyublar, mantiqə əhmiyyət qayıl olmuyublar. Bir də qiyas dalıcandılar, da bir də istihsan dalıcandılar. Da bir iddalar də... şim yox bu bəhsimizdən qallıq. Sözümüz burdadır ki, əzadarımızın nə əsərləri, nə faydası var həyatımızda. Bəli. Azadarın insan zindəyində çox faydası var. Mən bu velişimizi istəyirəm, azadarın 4 dənə faydasını deyəm və bu 4 faydəni sizə burada bəhs eləyəm. E, rütbə bəndidilər. Yəni aşağı mərtəbədən başlayıram, gedim yuxarı mərtəbiyə. Yəni o ikisəm əvvəldə birimin cərz eləyəm, o azadarın ya puan etibarsız əsərindəndir. Və halancə o etibarsız əsər özü çox etibarlıdır. Yəni 1-ci rütbənin istəmlərinişam. 1-ci rütbə əzadlıqdır və 1-ci əsər fayda əzadlığıdır ki, Allahu Taala-nın gözündə və axirət mənasilində bəis olar əzadlıq günahlarımız bağışlar. Hı. Günahlarımız bağışlanandan sonra Allahu Taala bizi cəh cəhənnəmin əzabından qoruyar. Həli. Cəhənnəmin əzabından Allahu Taala bizi qoruyandan sonra heçvə də bizim sorağımıza pislik gəlməz. Bu birincincidir. Alaşaq biri də əzizləməzə dəllün nədir? Dəllün budur. İmamı Sadiq ağamız aylaşib bir şəxsi binamı Fuzeyl gəldi İmam Sadiq ağamızın məqəbrəsinə. Həzrətlə danışdılar, söhbət elədilər, e, müzakirələr oldu. İmamı Sadiq ağamız üzündə dolandı Fuzeylə, dedi: "Ya Fuzeyl, ətəcəlsun və tuhaddisun. Biz əhl-beytə məclis qurursuz və tuhaddisun və bizim baramızda söhbət eləyisüz." Bizim rozamızı deyilsüz, bizim məarifimizdən danışırsınız. Bizə ra ce olan sözlərin barəsində söhbət eliyisiz ya yox? Fozelidən soruşdu. Fozel dedi: "Gala ne am. Ağah, bəli. Biz süzən məclis qurmaqda çox ehtimam xərçə veririk. Naqəddisən, işgimiz əlaqəmiz sünnədir. Süzlə də olmaqdadır. Süzün sözdü danışmaqdadır. Əzadarıq sizə. Bunu deyəcəyiniz İmam-ı Sadiq ağamız budur ki, enni Ohibbu hatilkal. İnni ohibbu til şelmə cəlis. Ağaboy üm məzalis. Hmm. Ağa mən İmamı Sadiq çox istəyirəm. Əzizlər, qədər məclisdir. Aləm bu da bir məclisdir. Əhləbeytin adı gəlir. Bu məclisi hmm. əgər mənim ixtlasım ola, əziz görənlərin ixtlası olarsa inşallah da ki var. İmam Sadiq bu sözləri, bu məclisi, bu proqramı sövür istəyir, məhəbbəti var. İmam Sadiq ağamız idamədə bu idi. Yafuz eil, fuzuilədi. Yafuz eil. Mən zekranə Au zekranan inde buş sözdür. İmam Sadəqağımız bir fozil, hər kəs bizi yad eləyək. Bu bir. Bəli. Məsələn biri söhbət eləyir, biri xətibdir, xitab eləyir, biri Rəzaxan da Rəzədir, yaxşı. Au zekranan inde. Yo xətib dəyir, Rəzaxan dəyir. Bu roziyə qulaq asır, xitabiyə qulaq asır, qutbiyə qulaq asır, Əhləbeytin sözünə, kəlamına qulaq asır, yaxşı. Hazır bu hər kəs sözümüzü danışaq zichr eləyə ya sözümüzün danışanlarına qulağəsa və danışıb qutlanandan sonra fəxarəgə min aynehi və bunun gözündən yaş cari ola. Nəndə lazı yaşlar çox ağlamaq istəyirəm? Yox. Misle zubab, misle cinah zubab. Milçeyn qanatın ən dadı olar çox kiçik yollarda. Bu məsəldir də. Yəni hər kəs bir gətirə gözündən bizim müsibətimizdə, bizim məclisimizdə, bizim adımız gələn yerdə gözündən yaş cari ola. İmam-ı Sadiq ağamız buyurur ki, "Ğafarallahu lahu zunubuh. Allah onun günahlarını bağışlar. Və lov kanət misluz və lov kanət aksər min zəbədil bəhr." Ağə buyurur. "Və lov bu içə bunun günahı" dənizlər ağırlıqda ola. Dənizlər ağırlıqda günah olmaz ki. Hz. Cibbu bu sözü desin. O yəni də Milsen qanatın deyir. Yəni simon desin, sən çox az getcə göz yaşı. Əhləbeytin məcəsinə, Hüseynin müsibətinin çox az getcə. Amma Allahum təal burucu, acər bu əndazə göz yaşı bizim qapımıza gətsin. Hüseynə xatir ağla. Son Allahum təal burucu, mən səni bağışlarım və bu ki, sənin günahların dənizlər ağırlıqda, dəryalar ağırlıqda la bu pis. پس bu birinci sözdür ki baxis onlar azad olar. Əzad olar. İnsanın günaha bağışlansın. İnsan cəhənnəmdən necat tapsın. Hmm. Afu ad bu çox çox böyük məqamda ha. Amma bu birinci məqamdır. Ya bu aşağıtəri mərhələdir bu. Hmm. İkinci mərhələni arzulayacağam ki bundan çox mühümdür. 2-ci əsər vəf azadların faydası ki biz bu əhanda az bayraq dikəldirib, bu əhanda gələyirik, rəzoxliyirik, şərləyirik, ehsan veririk. Bunların hamısı bizim hadisəmiz var. Amma 2-ci əsər budur ki 1-ci bududu ki cəhənnəmdən necə tapdıq, oddan necə taparıq. 2-ci budur ki cənnətə vardı olarıq, behesdə vardı olarıq. Quranda aya var. Allahutaala buyurur ki fəmenzu zəhə an-nar və udkhu ləl-cənnə əvvəl birincisi budur girəsən səhənnəmdən və oddan necə topasan sonra cənnətə gedəsən 2-ci əzadarın əsəri və birincisindən də ki bu üç gündür o da budur ki vayis olar insan behişlə olsun cənnət əhli olsun Allahu təala hüseinə xatir Hüseynə əzad adar elməyə xatir insana cənnət aparar. Hədisin əmanəti. Hədisə budur ki, peyğəmbərimizdən hədis var, çox bir maraqlı bir hədisdir. Həzzəb buyurur, hər kəs İmam Hüseyn ağamıza əzad edərullah. Səvabıhu alallah. Bu çox əcib cümlədir. Bizim dinimizdə çox az əcrlər, çox az əməllərə deyiblər Allahın boynundadır onun savabı çox az əməllər. Şəb barmaqların sayısı qədər ola. Onlardan biri Hüseynə zədadlıqdır. Hüseyni ağlamaqdır. Peyğəmbərimiz buyurdu. Hər kəsi Hüseyni azad edərlə, Hüseynin təşkilatına ronaq verə, Hüseynin bəsatına ronaq verə, bu təşkilatda xidmət olub, xadim ola bu təşkilatda. Allahu Taala'nın öhdəsindədir onun savabı. Savabı Allahu Taala'nın öhdəsindədir, yəni nə? Peyğəmbərimiz idamədə buyurur. Və lem yarzalahu bidunil zennə. Allah da tapını, cənnətə aparmayınca, behdə aparmınca razı olmayacaq. Allahın ki rəhməti. Allahın rəhməti budur. Allah o qədər Hüseyni istəyir. Budur ikinci hədis. Rəh. Amma bu ikinci hissədəki İmam Hüseyn ağlamazın əsəri budur ki, biz cənnət ehli oluq, behd ehli oluq. 2-ci hədis oxuyum. 2-ci hədis çox maraqlıdır. Peyğəmbərimiz buyurur sallallahu alal baki. Salam olsun, Allahın salavatı olsun. Allahın salamı olsun Hüseynə ağlar gözlərə. Sallallahu alal-bakin. Sallallahu alal-bakin çox böyük cümlədir ha. Peyğəmbər bu cümləni deyib. Sallallahu alal-bakin. Salam və salavat olsun Hüseynə ağlar gözlərə. Hədisdə varımız peyğəmbərlərimiz davamlandır bu hədisin idaməsini. Peyğəmbərlərimiz buyurur: "Hanc göz içi Hüseynə ağlıya" o gözdən bir gətirə yaş qarula. Allahu Taala mələklər nə deyər? Ay mən mələklərim. O ağlar gözdən yaş iki çıxıb. O yaşı o bir gətirə yaşı süz götürün. Söz saxlayın. Çox əcib hədisdir. Və bu gözün yaşı o bir gətirə yaşı aparın cənnətə cənnətdə mahi heyvanla heyvandə əlbəttə düzə. Mahi heyvanla ki bir həyat sudu, hala sonu məni eləyə bilmirlər. Həyat sudu ilə mənzuramıdır. Bu ağlar gözün bir gətirəsini götürün. Aparın cənnətdə Allah əmr eləyir. O həyat suyu ilə qatışdırın və cənnət ehlinin arasında təhsil eləyir. Gör nə qədər Hüseyn aziz Allah qapısında, peyğəmbərin yanında. Bizim sözümüz budur ki, azadlarının din gamızda bədilirik, axirətimizdə də bədilirik. Biz bu proqramımızın bu hissəsini iki əsər dedik. Birimiz biri budur ki, bizə baxılar, cəhənnəmdən, oddan nəcat taparıq. Ehtiyacımız var pərs. İkincisi budur ki, hər kəs istiyi cənnətə gitsin, bəhçədə gitsin, bəhçədə olsun, bəhçənin nemətlərində olsun, yolu budur ki, Hüseynə azadə olsun, Hüseynə ağlasın və Hüseynin müsibətində qəmli və qussal olsun inşallah sorsa da, əziz ustad qısa bir araya çıxmağa və inşallah ondan sonra verlişimiz davam edəcək. Belə razı tamaşaçılar bizi izləməyə davam edin, qısa bir aradan sonra tamaşaçılar qısa bir aradan sonra sizinlə birlikdə ilk verlişimizin qonağı dəyərli ustadımız Hüseyn Əzəm oğlu Məslimin Səid Həfzadə idi və biz azadlığın faydalarından danışırdıq və insan həyatında olan təsirlərindən danışırdıq ki, onlardan birinci bu idi ki, insanı cəhənnəm azabından qoruyur. Yəni cəhənnəmə getməyinə mane olar. İkincisi isə ondan ikinci mərtəbədə olan yuxarıda olan bir məqam bu idi ki, insana behesdə getməyə daxil olmağına səbəb olar. İnşallah ustamız vaqe danışırdı. Sözü veririk ustamıza. Buyurun. Ustad. Bəli. Sözümüz burdadır ki, 3-cü əsər və 3-cü azadların faydası ki, 2 də nə ki biz bəhs elədik onlardan bu üçündür və çox yuxarı bir məqamdır. Odavadı ki, azadarlığ bəis olar səbəblər insan cənnətdə biz insanı cəhənnəmdən çıxatdıq. Düzdür? Apardıq behişə. Hüseynin zəfəri ilə, Hüseyn edən kimi olmaqla. Allah bir bu da bir mufəssəl bəhsidir ha. Azad adarı fəqat gərijə məhdəyiz. Faqat ağlamaqdəyiz. Faqat danışmaqdəyiz. Yalnız bunlar dəyiz. Azadodarın mərahili var, maratibi var. Sözüm budur. 3-cü əsər budur ki, azadodarın barəsində insanı çapardı behesdə. Behesdə nə qədər dərəcə var, tutulmayan dərəcə var. Hə. Mənim sözüm budur, behesdə heç kəsin dərəcəsi bir-birinə müqabiltdir. Çünki cənabın şəraitinə mənim şəraitim bir dəyərdir. Sən namaz əvvəl vaxtlısan, mən də namaz əvvəl vaxtlıram. Sən çətinliklə başın qotçuqdur, müşlətin var namaz əvvəl vaxtlısan. Mən bekaram, əvvəl vaxt namaz mənəram. Sənə də aparacaqdılar cənnətə fərzən məni daparacaqla cənnətdə sənlə mənim məqamım bir olmayacaq. Bir qoca kişidir məsələn deyir mən naməhrəmə baxmıram. Sababı var. Bir gəncovon 20 yaşında deyir mən naməhrəmə baxmıram. Bunun da səbabı var. Onunla mənim məqamım fərqliyəcək. Fərqlidir bəli. Fərqlidirlər. Bunlar cənnətdə məqam mütəfaviddir. Nə qədər cənnətin əhli olacaq, o anda osa məqam var. Heç kəsin məqamı cənnətdə bir-birinə bərabər deyil sözüm budur. Cənnətin ya bu axır məqamı, hansı məqamdır? Əhləbeyt məqamıdır. Əhləbeyt olan 13. Yaxçı? Yəni. Sözüm burdadır. İmam Rızağımızdan bir hədis var, çox mühim bir hədisdir. İmam Rızağımız buyurur ki, mən təzəkkərə bi musabena. Hər kəs bizim müsibətlərimizi mərduma təzəkkür verə. Bizim müsibətimiz başlamamış görsən biri də orada burdan. Məsələn, heyəti məsuludur, heyətin rəisidir. Xatimdi hey üzün çırpıra hey, çırpır ola, hey üzün çırpıra nigaran de. Olmayabil Hüseynimdən sıxar ola, olmayabil Hüseynim məcsinin rəngaz ola, olmayabil Hüseynim məcsinin rəunəğaz ola, nigaran de. Yaxçı? İmam Rıza ağamız bu üçün məntəzəkərə bi musahibəna, hər kəs bizim müsibətimizin mərdumun yadına salaq. Mərdum mərdum mərdumun yadına salmaq, behanda budur ki, mərdumun yadına düşə. Bu fərqdir, bu mərdumun yadına salmaqda qabaqda gedənlərdir. Onlar şey pul haşlıyırlar, ular içə canlarından keçirlər, mallarından keçirlər, zinnəclərindən keçirlər, məhərrəmlikdə də dincəlmirlər. Yaxşı? Bunun ustad nümunəsi biz Ərbəində görürük ha. Ərbəndə görsən nə qədər zəhmətə düşüllə biridələr, hmm. muçəbbiyə olasa salırlar. Məsələn, biri muçəbbiyə olasalıb, biri gedir o muçəbbədə yatır. Onların hmm. məqamı fərqlidir. Sözüm budur. İmam Rıza ağamız bu cün məntəzəkərə bi musabına və bəkalə mərtukə bi bena. Hər kəs bizim müsibətimizin mərdumi yadına salıb. Qoymıya bizim çırağımız keçə. Yaxşı. Və bizim müsibətimizdə həm ağlıya, həm ağlada. Ürəyi yana. Həzrət buyurur: "Kāna ma'anāfil zennə." Çox böyük bir məqamdır. Ağah buyurucu bu zennətə gedəcək. Heç, bəlkə bu cənnətdə bizlə bir məqam da olacaq. Çünki bizim təşkilatımızə qüssə yiyib, söz eşidib, bizim təşkilatımızın rolu nə qədə çalışıb. Gecə gününüz zəhmətə düşüb, ta bizim təşkilatımız roluna düşsün. Nə qədər əlan. Ağah Fuad Bahxan dünyada dünyəvi qərbli stilə Hüseynin çırağını keçirdələr. Bəzi məmləkətlərdə, bəzi ölkələrdə icazə vermirlər. Hüseynin bayrağı ətsin, Hüseynin səsi dinlənsin, Hüseynin rozası qulaqlara çatsın. Amma onun qarşısında birlikdə durublar, canlarını alıblar əllərinə. Bu cənnətdə İmam Rıza ağamız buyurur ki, məndən bir mərhələdədir. Kana ma'nafi darajetna fil-canna. Mühüm Çox mühümdür. Çox böyük mühüm məqamdır. Bəlkə hamının istəyi budur. Hamının istəyidir. Mənim özümü sözüm budur ki, hala bir miqdar öz tərifə olmasın, özümüzü tərifləmirik, bilirik ne, də çünük. Ki, ki. Amma sözüm budur, Cənnətin Hüseynsiz nə səfası var. Hmm. Cənnətin İmam zamansız nə səfası var. Allah. Cənnətin Fatiməsiz nə səfası var. Allah. Hədislə varımız da söz bura gəldi. Hədislə varımız bir ittə insanlar gələcəklər. Allah mutal bulara e, hurilər omadilib, mələklər omadib. O mələklər Allaha etiraz edəcək. Deyincə Allah məni filan əzad edə hur yaradıbsan, məni filan kəsə görə yaradıbsan. Amma o kəs gəlib cənnətə mənim yanıma gəlmir. Mənə əhmiyyət qoyul deyir. Mənə hesabaşmır Allahutaala deyəcək, o şəxsə deyəcək nida edəcək. Bəniyə o hurilərə baxmısan, bəniyə o mələklərə baxmısan, onlar nida eləyəcək. Biz Hüseynin cəmalində mat qalmışıq. Hüseynə baxmaqdan ləzzət alırıq. Hüseynləni yadımıza düşmür hurilər, mələklər. Ayrı bir nemətlər, başqa bir nemətlər yadımıza düşmür. Hüseynləni biz kifayət eləyir tamamam sənə fəda olsun. Sözümüz budur ki, ka na ma'anafi dərəcət-i nəyomul qiyamə. Bu çox bir möhtə məqamdır. Allahum Tual lütf etsin, ihsan eləsin. Bizə əvvələn bu təvfiqi versin. Bu dünyada varlıq alamına nə qədər elimizdən gəlir muzəgələmə bu təşkilata. Dırnaq arası bir cümlədə deyirəm. Əzizlər ay o kəslər ki, bu təşkilata pul gözü ilə baxsın. Bu təşkilata baxsan özüvə vad edəyəsən. Öz meyliyin bu təşkilatda otarısan. Özünə xatir gəlirsən, mətrəh olmaqdan qadirə gəlirsən. Özüyü göstərməkdən xatir gələcən. Qiyamətdə əli boş oladsan ha. Qiyamətdə pisçinə qaladsan ha. Bu təşkilatdan axirət və zumarətə. Bu təşkilatın 1-ci, axırıncı şərti ikhlasdır. Övdən çıxsan gedəsən deyən gedirəm Hüseyn axıdır. Nə gedirəm azad olum deyən gedirəm oğluğum özümü əhli beydə görsədəm bu 3-cü əsərdir əzadardan faydada əzadardan amma 4-cü əsər və axırıncı əsər arzələdim əsər çoxdur fayda çoxdur biz 4-ünü seçib ölmüşük. Bəsdir. 4-cü fayda əzadardan çox mühüm idi, məlum özümə çox şirin idi. O da budur ki ayər kəsələr ki istəsən əhli beyətə yaxçılıq eləyəsən. Ayər kəsələr ki istəsən əhli beyətə silə verəsən rəkmət eləyəsən, xadim olasan için. Ay o kəslər deyir ki, istəyəsən peyğəmbərin risalətinin muzdunu verəsən. Ay o kəslər deyir ki, istəyəsən əhləbeytin bu yolda çorruqlar iki çəkiblər, müsibətlər iç görüblər. Onun sən də muqabilində əcri muzdiyi əhləbeytə verəsən, yolu budur ki, vaqii və arfən bəhdigə azad olmusan. Niyə verlişimizin keçən verlişimizin əvəlində burdur Çura surəsində Allahutaal peygambərə buyurur. Peygəmbər bu sözü demir ha. Allah peygambərə bu sözü deyir. Deyir qol peyğəmbər sən bu sözü deyəcəsən ha mərduma. Nə deyəcəm? Qol la əsələkum əleyhi əcran. Allah haşbər. Ürəyim elə yanır bu sözdə. Allahutaal peygamberə deyir, peyğəmbər bu mardomadən mən nəxə zəhmət çəkmişəm. Vurubla dişini sınıb Fatiməmi o müsibətə salıblar. Əhləbeytimi Əmirəleyhəssalamı, İmaməsan İmam, İmam Hüseyn hamısı o cü müsibəti çəkib. Allahutaal peyğəmbərə deyir, peyğəmbər mardomadən mən süzdən müjdə istəmirəm. Hazır istəmirəm. Ay o kəslər içinə qoyusan. Ay o kəslər bu təşkilata pul dediyinə baxsan. Ay o kəs sizləri ki ən gizli malvarın. Qiyamətdə peyğəmbər məsən üz görəcətdisən. Peyğəmbər muzdalıb, sən muzdalısan. Kim muzdalıb səndə muzdalısan? muz yoxumuz bu təşkilatda. Bəlkə bu təşkilatda xəcləmək var. Fədakarlıq, qadaqarlıq var, isar var. var. Hmm. Bax Həbib ibn Məzahirə, bax Zuheyrə. Bax hər kəsi içə baxsan, gör kim gedib bu təşkilatda pul alıb, başa çatıp, səndə pul alıb başa çatasan. Yaxşı? Yes. Sözüm budur. Sözü bura yetirirəm ki, İmam Sadiq ağamız burdu, "Yazur ara." Əcib hədisdir. "Yazur ara." "İnnal arz bəkat alal Hüseyn 40 səbahən." zurara 1 40 gecə günüs Hüseyni ağlayıb. Göy 40 gecə günüs ağlayıb, mufassəl bir hədisdir. İmam Sadiq ağamız hədisin davamında buyurur: "Ma men bakin yubki, o kəs içimdə təşəddüd ağlayır, zənnəx verir. Nəxçi, o kəsin əcri nədir? O kəsin işi nədir? O əməlinin asarı nədir ağlamağın? Həzzət bu İmam Sadiq ağamız illə vəqət və sələf Fatma." bu elə bir həzrəti Zəhra ilə ərtibat qurup əlaqə qurup həzrət Zəhrayə xidmət elis həzrət Zəhrayə çümləlis vəqəd vəsələ rəsulullah və əsədəhuma əcib cümlədir. Bu kəənnə peyğəmbərə xidmət eləyir, peyğəmbərə kömək edir, Fatimiyəyə kömək edir və bunlara silə verir, bunlara hədiyyə verir, və bunlara töhvə verir. Axırın cümləmi olsun bu cümlə. Vaad da haqq qan. Çox ibarət əcib ibarətdir. İmam Sadiq ağamız bir hər kəs əzadarlığı eləyir, ağlayır, rozaq, roziyə gedir, rozada şirkat eləyir, ronəq verir. Bu təşkilatlar dirildiz və ətdə həqqəno bizim haqqımızı, hüququmuzu çişı ələrin boynunda var, onu ədə edirik. Biz 4 dənə əsər və 4 dənə fayda əzadarı olan faydaları saydıq. 1-ci budur ki, bayıs olan insan cəhənnəmdən və əzabdan amanda qalır. 2-incisi oldu ki, cənnətə gedər. Hə. Üçüncü budur ki, cənnətin 6 dərəcələrində o dərəcəy ki, o dərəcələrdə peyğəmbər, əhləbeyt o dərəcələrə eləyə bilər çatsın. Bizim sözümüz budur ki, hər kəs əzadıya gəlir məmuruzu ilə bir dərəcədədir. Yox, mənrifətə gəldir, ixtilasa gəldir. Nə qədər cəhləbeytə inanıbsan, o ändozu eləyə bilsə, bəhrə götürəsən, 4-cü əsərdə bu əsərdir ki, eləyə bilik biz əhləbeytə xidmət eləyə. Əhləbeytə əsiləveləy. Həzrət Cəhraanı özümüzdən şad eləyək və Əhləbeytin haqqın hüququn əda edək və Ayyəçi Şura surəsində var qulla əsəlukum əleyhi əcrən illəl məvəddətə fil qurbəyə lap iç deyək. İnşallah. Çox sağ olun dəyərli ustad. Allah sizdən razı olsun. Məqamınız çox gözəl bir məclis oldu bizə üçün. Allah razı olsun ustadım. Ol. Bəli, izləyicilər, dəyərli ustadımız verilişin sonunda verilişimizin ümumi xülasəsini etdi ki, əsərləri 4 dənə böyük bir əsəri var ki, onları bəyan etdi. İnşallah gələn verişdə görüşmək ümidi ilə Allah hər birimizin azadlığını qəbul etsin. Sağ olun.